Hər vaxtınız xeyir əziz izləyicilər. Respublika qəzetinin 24 iyun 2025-ci il buraxılışı ilə bugün birgə tanış olacaq. Sizinlə mənəm, Yaman Təhməz. Qəzetimizin bugün olan buraxılışı 12 səhifədən ibarətdir. İlk səhifəmizdə Prezident İlham Əliyevin Yevlax rayonuna səfəri ilə bağlı başlıqlar verilib. Ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət. Daha sonra isə Prezident İlham Əliyev Yevlax Olimpiya İdman kompleksində görülmüş işlərlə tanış olub. Bildirilir ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 23-də Yevlax Olimpiya İdman kompleksində görülmüş işlərlə tanış olub. Gənclər və İdman naziri Fərid Qayıbov dövlətimizin başçısına kompleksdə həyata keçirilmiş işlər barədə məlumat verib. Qəzetimizin ikinci səhifəsində də Prezident İlham Əliyevin Yevlax rayonuna səfəri ilə bağlı yazılar yer alıb. Prezident İlham Əliyev Yevlax şəhəri Qum Süzgəc Texnologiyalı Su Təmizləyici qurğunun açılışında iştirak edib. Daha sonra Bakı, Ələt, Qazax, Gürcüstan ilə dövlət sərhədi magistral yolunun Yevlax şəhərindən keçən hissəsində görülən işlərlə tanış olub. Bildirilib ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 23-də Bakı, Ələt, Qazax, Gürcüstanla dövlət sərhədi magistral yolunun Yevlax şəhərindən keçən hissəsində görülən işlərlə tanış olub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi İdarə Heyətinin sədri Salih Məmmədov dövlətimizin başçısına görülən işlər barədə məlumat verib. Yevlax Pilot Aqroparkı istifadəyə verilib başlıqlı məlumat isə 3-cü səhifəmizdə dərc edilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 23-də Yevlax Pilot Aqroparkının açılışında iştirak edib. İqtisadiyyat naziri Mikayıl Cabbarov aqropark barədə dövlətimizin başçısına məlumat verib. Bildirildi ki, ümumi sahəsi 2807 hektar, illik istehsal gücü 20 min tondan çox qarışıq meyvə, 20 milyon ədəd damazlıq yumurta və 1 milyon ədəd tingi olan bu aqropark ölkə ərazisində kiçik və orta fermerlərin cəlb olunması ilə yaradılan dövlət aqroparkıdır. Qəzetimizin 4-cü səhifəsində isə Prezident İlham Əliyev Goranboy rayonunda tikinti materialları istehsalı müəssisəsinin açılışında iştirak edib başlıqlı məlumat yer alıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 23-də Goranboy rayonunda Kostralab Industries qapalı səhmdar cəmiyyətinin tikinti materialları istehsalı müəssisəsinin açılışında iştirak edib. Goranboy rayonunun Qazanbulaq kəndində yaradılan müəssisə gips karton, astar və üzlük gips məhsulları istehsal edəcək. Müəssisə isə il ərzində 10 milyon kvadrat metr gips karton lövhə, 150 min ton gips əsaslı quru qarışıqlar istehsal olunacaq. Tarixin daha bir əlamətlər günü başlığı ilə maraqlı bir yazıda 5-ci səhifədə yer alıb. Ali Sovetin 24 iyun 1993-cü ildə keçirilən iclasının qərarı ilə prezident səlahiyyətləri Sədr Heydər Əliyevə verilməklə ölkə həyatında mühüm dəyişikliklərin əsası qoyuldu. İyun ayının 15-nədək olan dövr xalqımızın həyatında ən çətin, keşməkeşli, xaotik bir dövr idi. Cəmiyyətdə hadisələrin axarına düzgün təsir edə bilməmək, həmin dövrdəki iqtidarın bacarıqsızlığının nəticəsi idi. Ali Sovetin 24 iyun 1993-cü il tarixli iclasında isə prezident səlahiyyətləri Sədr Heydər Əliyevə verilməsi barədə qərar qəbul edildi və Ulu Öndər prezident səlahiyyətlərini öz üzərinə götürməklə ölkədə yeni mərhələnin başlanğıcını qoydu. Internews Pakistan Laçın zirvəsinin əhəmiyyəti fonunda Azərbaycan-Pakistan münasibətlərindən yazıb. Bu məlumat da qəzetimizin 6-cı səhifəsində öz əksini tapıb. Pakistan İslam Respublikasının nüfuzlu Internews Pakistan İnformasiya Agentliyi rəsmi veb-saytında Respublika qəzetinin baş redaktoru Hümbət Musayevin Azərbaycan-Pakistan əlaqələrinin yeni mərhələsi, strateji əhəmiyyət və Laçın zirvəsi adlı məqaləsi dərc edilib. İslamabadda yerləşən Müstəqil İnformasiya Agentliyi Internews Pakistan əsasən çap və elektron media sahəsində ixtisaslaşıb. Foto və video materialları rəqəmsal multimedia formatında təqdim edir. Diplomatiyada qadın izi, zərif gücün yüksəlişi başlığı ilə 24 iyun Diplomatiyada qadınların beynəlxalq gününə əsr olunmuş maraqlı yazı da 7-ci səhifədə dərc edilib. Qadın diplomatların real təsiri çox zaman yumşaq güc, sosial empatiya, emosional zəka anlayışlarının kölgəsində qalıb. Halbuki müasir diplomatiya bu keyfiyyətlərə çox vaxt olmadığı qədər ehtiyac duyur. Məhz bu zərurətdən Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası 2022-ci il iyunun 22-sində qərar qəbul edib ki, 24 iyun diplomatiyada qadınların beynəlxalq günü olaraq qeyd olunsun. 8-ci səhifəmizdə Türkiyə-Azərbaycan qardaşlığına həsr edilmiş Sarsılmaz qardaşlığın, birliyin və iqtisadi gücün təntənəsi başlıqlı məqalə öz əksini tapıb. 2023-cü il 6 fevral zəlzələsindən sonraki qaranlıq günlərdə Azərbaycanın göstərdiyi dəstək zəruri ehtiyaclara verilmiş cavab deyildi, vicdan çağırışı, könüllərin vəfa imtahanı idi. Köməyə çatan qardaşlıq əli çarəsizliyə dayaq, zülmətə ümid işığı idi. Dağıntılar altında çırpınanların həyatını qurtarmağa çalışan xilasedicilərin,
İnsan ruhunu ayaqda saxlamağa çalışan həkimlərin, qayğı deyil, ümid paylayan könüllərin simasında xalqın hafizəsi, iradəsi, ağrısı və etibarı əks olunurdu. Onlar Kahramanmaraşın küçələrində qardaşlıq körpüsü qururdular. 9-cu səhifədə isə günün siyasi nəbzi rubrikasında Hörmüz boğazının bağlanması nə ilə nəticələnə bilər sualının cavabı verilib. Hörmüz boğazı dünya üzrə xam neftin vacib bir hissəsinin daşınmasında strateji rol oynayır. Bu barədə Milli Məclisin deputatı Vüqar Bayramov bildirib ki, bu kontekstdə İsrail-İran arasında baş verən müharibə İran üzərindən həyata keçirilən nəqliyyat marşrutlarına və körfəz vasitəsilə daşınan yüklərin həcminə mənfi təsir edə bilər. Belə bir vəziyyət təbii olaraq qlobal iqtisadiyyat üçün arzu olunmaz deyil. Çünki bu, bəzi məhsulların bazarda təklifini azalda bilər və onların tələbatını qarşılamaqda çətinliklər yarada bilər. Paşinyanın tənhalıqdan xilas olma cəhdləri. Sözgedən bu yazımızsa 10-cu səhifədə dərc edilib. Ermənistan baş naziri Nikol Paşinyanın Türkiyə ilə münasibətləri normallaşdırmaq yönündə atdığı addımlar həm də strateji hədəflərə söykənən məqsədli siyasətin göstəricisidir. Rəsmi İrəvan üçün bu proses bir neçə mühüm istiqamətdə strateji dividendlər vəd edir. Birincisi, Ermənistan Türkiyə ilə münasibətləri normallaşdıra bilsə, region daxili iqtisadi layihələrdə, xüsusilə nəqliyyat, ticarət və enerji sahələrində iştirak şansı qazana bilər. Cənubi Qafqazda dayanıqlı iqtisadi inteqrasiya olmadan Ermənistanın uzun müddətli inkişaf və sabitliyi mümkün deyil. Azərbaycanda ilk dəfə UFC turniri keçirilib başlığı ilə məlumatda 11-ci səhifədə yer alıb. İyunun 21-də Bakı Kristal zalında Azərbaycanda ilk dəfə UFC turniri keçirilib. Yarışda ümumilikdə 24 idmançı qüvvəsini sınayıb, müxtəlif çəkili idmançılar ilkin və əsas döyüşlərdə mübarizə aparıblar. Son səhifəmizdə elmi-texniki yeniliklər rubrikasında ChatGPT beyində görün nəyə səbəb olurmuş, 3D çap ilə insan üzü bərpa edilib, Telegrama daha bir funksiya əlavə edildi və texnologiyada siqaret kötüklərindən istifadə ediləcək başlıqları ilə maraqlı məlumatlar öz əksini tapıb. Beləliklə qəzetimizin son səhifəsi hava haqqında məlumatla yekunlaşır. Bizim səsdə bugünlük çatdıracaqlarımız bu qədər idi. Daha çox məlumat almaq üçün qəzetimizi izləməyi unutmayın.